Salam, bugünə olan əsas xəbərləri dinləyirsiniz. Azərbaycan Türkiyənin yeni istehsal etdiyi milli tüfəngi öz arsenalına qata bilər. Aynes Press'in Türkiyə mətbuatına istinadən verdiyi məlumata görə, söhbət MPT-76 tüfəngindən gedir. Türkiyənin makina və kimya sənayesi qurumu tərəfindən istehsal edilən milli piyada tüfənginə ABŞ-ın da böyük marağı var. Silah fabrikinin istehsal rəhbəri Mehmet Dəmirəlin sözlərinə görə, Azərbaycan öz ordusunu bu silahlarla təchiz etmək istəyir. Bu gecə Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə Bakı şəhəri Nərimanov rayonunda avtomobillərdə vətəndaşların köməyə ehtiyacı olması barədə məlumat daxil olub. Dərhal Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri hadisə yerinə cəlb olunaraq əməliyyat şəraitini qiymətləndirib. Yağan intensiv yağışlar nəticəsində yolda suyun səviyyəsi qalxıb. 3 minik avtomobilində köməksiz vəziyyətdə qalan 7 nəfər xüsusi texnika vasitəsilə xilasedicilər tərəfindən təhlükəli ərazidən təxliyə edilib. Bakının Suraxanı rayonu polis idarəsinin 30-cu polis bölməsi Hövsan qəsəbəsində mağazaya soxulan dəstə üzvlərini həbs edib. Aynes Press-in məlumatına görə keçirilən əməliyyat tədbiri ilə məktəb küçəsindəki mağazadan ödəmə terminalını qarət edən 3 nəfər saxlanılıb. 30-cu polis bölməsinin rəis müavini Məhəmməd Qarayevin sözlərinə görə, hadisə zamanı ödəmə terminalına 800 manata yaxın ziyan dəyib. Bundan əlavə istintaq zamanı saxlanılan şəxslərin bir neçə oxşar əməlləri də üzə çıxıb.